Assalamu alayk ya bab al hawa'ij ya abul fazl al abbas ruhi fidak. Ay Hüseyin'in vefalı kardeşi. Ay o kəs ki uşaqlar hey çağırırdılar əbəl fəz əmi bizi tənha qoyma. Yolunda qardaş gözüm qalır yolunda qardaş düzəmürəm hicran səbr elə. Adamsızam meydana sabrelen meydana sabrelen kol boynuma dolan vermenle kul kulam sakka dayan dayan. Aşura günü idi deyirlər. Zeynəb çağırdı Hüseyni. Dedi Hüseyncan gəl bir dənə qardaşına bax. Qardaşın dayanıb Əli Əkbərin o cənazəsi üstündə gör halını gör. İmam Hüseyn deyir gəldim dayandım. Baxdım gördüm Əbəlfəzin bədəni titriyir. Üzün tutdu mənə dedi qardaş. Ya Hüseyn. Onlar izin verəsən gedim vuruşum. Vallah taqətim qalmayıb. Daha taqətim yoxdur. Ya Seyyidi Hüseyin meydana koy gedi meydana koy gedi verirəm səni qəsəm Qurana koy gedi. İmam Hüseyn deyir qayıtdım Əbəlfəzə ki Əbəlfəz vuruşmamışdan öncə sən get su gətir. Amma su gətirməmişdən qabaq bir üzvü tut düşmənə höccəti tamamla. Dinən niyə su vermirlər ki? Əbəlfəz ağa deyir üzümü tutdum düşmənə tərəf. Dedim ay düşmən siz axı müsəlman deyilsiniz. Hüseynin balalarını ətşan görmürsünüz. Susuz görmürsünüz Əli Əsxəri, Rüqəyyanı, Zeynəbi. Getməyi dünyanı dağlayım dünyanı dağlayım. Bir qardaş bir-birini qucaqladı Əbəlfəz getdi. Amma bir də onu Hüseyn eşitdi ki ədrikni ya əxa qardaş qardaş bu dərk elə qardaşın yıxıldı yerə. Xanım Zeynəb deyir gördüm Hüseyn qaça-qaça gedir. Amma baxdım gördüm qaçanda Hüseyn əyildi yerə, nəsə götürdü, öpdü, qoydu gözünün üstünə. Bir az da getdi qabağa, nəsə də yenə götürdü, iki dəfə qoydu gözünün üstünə. Baxdım gördüm Əbəlfəzin qolu düşüb yerə, Əbəlfəzin qolunu götürüb öpür, qoyur gözünün üstünə. O birisi qolunu götürdü, öpdü, qoydu gözünün üstünə. Gəldi çatdırdı özünü Əbəlfəzə. Baxdı gördü Əbəlfəzin gözünə ox deyib, yana-yana baxdı Əbəlfəzə. Yeah.